bir daha xoş gördük. Bilmirəm haradır, amma yəni çox təhlükəli yer görsənir. O başda mən girmək istəyəndə dedilər ki, çıx bayrağa, yəni qoqo. Elə dedilər ki, yəni get, girmə bura. İndi bu tərəfdən cəhd eləyəcəm girməyə. Girin biraz buralara gəzin. Xoşum belə bir yerdir. Bilmirəm nə baş verəcək. Bu əsasən oğrular, banditlər hamısı belə yerlərdə yaşayırlar. Və burada çox balaca küçələrdir. Bax balaca, hansı ki ancaq motor və insanlar girə bilirlər. Yəni adamlar hər cür şey edib buralarda gizlənə bilirlər. Kolombiyalılar ümumiyyətlə şən millətdirlər. Yiyib içən yox, içəndilər. Yeməkləri yüngül olur. Bizdəki kimi belə kebab, mangal döküb dağıtmırlar. Oh, belə bir yerdə. Bura bərbər xanadır. Fikirlərsiz bütün evlər reşotkalıdır. Pəncərələr, qapılar. Mərtəbəsindən asılı olmayaraq hamısı reşotkalıdır. Musiqi barədə körlük çəkmirlər. Yerli favelalardır. Bütün banditlər hamısı burada yaşayırlar. Kiçik balaca məhəllələrdir. Mən o tərəfdən buraxmadılar, amma buradan girdim. GoPro'ya çəkirəm. Çox təhlükəli əslində. GoPro ilə telefonla girmişəm. Məsələ qıraqdan bu dağdan mənə baxır ki, bu kimdir burada? Me gezir. Me cerraron la puerta y muchas se encontraron. Bu kadar besti. Şimdi çıkıram buradan. Deli xana. Əslində biraz həyəcanlıdır. Gedirsən belə hamı sənə baxır ki, aa, bu hiss olunur da yani ki biraz xariciyəm. Yani dəqiq yerli deyiləm, o hiss olunur. Plus danışanda da daha əlavə. Ən özümə şey olan, maraqlı olan şeylərdən birində elədim. Favellaların içinə girdim və çıxdım sağ. Əla, gedək. Baxaq görək başqa nə olar.